Cəlilabad rayonun Göytəpə şəhərində yerləşən və 19-cu əsrə aid olan kilsənin təmirə ehtiyacı yaranıb. Tədqiqatçı tarixçi Ələsgər Mirzəzadənin sözlərinə görə, bu abidə Rus-İran müharibəsindən sonra 1868-ci ildə tikilib. Türkmənçay müqaviləsindən sonra xristiyan inançlı ruslar Azərbaycanın şimalına, o cümlədən Cəlilabad rayonuna köçürülüblər. Onlara azad gəlmələr adı verilmişdi. Çünki dövlət xəzinəsinə pul köçürmək yolu ilə azadlıq əldə edib istədikləri yerdə yaşaya bilərdilər. Rusiyada islahatlar aparılmış, yəni dində islahatlar aparılandan sonra Hristiyanlığın pravoslav cərəyanına məxsus olanlar da yerləşdirilmişdi. Hansı ki, bunlara məsələn başçı kilsə lazım idi. Rusların hansı ki, əsgərlikdən qutarırlar, hərbidən qutarırlar və onları da Rusiyaya yox, şəxsən Muğam bölgəsində yerləşdirmək istəyirdilər və onların bəziləri qalırdılar. Bunlar hamısı məsələn, bunlar üçün kilsə lazım idi. Ona görə də 1868-ci ildən başlayaraq artıq Çar hakimiyyəti, Çar hökuməti sərəncam verir və bu işi birbaşa Qafqazda yerləşən, yəni Zaqafqaziyada yerləşən xüsusi Rusiyanın nümayəndələri, yəni Böyük Knyaz və onun həyat yoldaşının belə deyək ki, fəaliyyətin nəticəsində o deməli orada kilsəsi tikilir və onun da elə onların öz övladlarının adına uyğun olaraq Olqa adı götürürlər, yəni Olqa kilsəsi. Ələsgər Mirzəzadə əlavə edib ki, elə kilsənin tikilməsi zərurəti də bu köçdən sonra yaranıb. Tarixçi deyib ki, xristiyan inançlı rusların ibadət etməsi üçün əvvəlcə burada kiçik bir bina tikilib. Lakin həmin tikili rusların kütləvi ibadətləri üçün darısqal olduğundan Rus Pravoslav kilsəsinin inşa edilməsi qərar alınıb. Kilsə 10 ildən sonra istifadəyə verilib. Olqa kilsəsinin tikilməsi şəxsən ilə bu ayə təsadüf edir, yəni ayın 30-a, aprelin 30-una təsadüf edir. 1868-ci ildə. Və müəyyən tarixlər göstərir ki, bu 10 il elə bil tikintisi davam edib, gedib və 1878-ci ildə artıq bu bir status kimi, kilsə kimi fəaliyyətində olur. Kilsənin burada olması və onun təmir olması nə üçün vacibdir? Belə deyək də 19-cu əsrdə Azərbaycana gəlmiş rusların, Azərbaycana köçürmüş rusların və Azərbaycanın şimal torpaqlarının Rusiyanın təsir altında, işğal altında olmasını sübut edən hələ bir abidədir. Ona görə də biz bunu saxlamağımız vacibdir, onu dağılmağa qoymamalıyıq. Bir də ki, yerli ruslar var burada, hansı ki, bizimkilər həmişə onlarla mehriban yaşayırlar, mehriban davranıblar və əlbəttə bu günləri onların bu kilsiyə gedib, oradan məsələn ibadət eləmələri əlbəttə ki, onların bir deyək ki, hüquqi əsası vardır ki, onlar gelsin oradan məsələn, belə deyək ki, ibadət eləsinlər. Ələsgər Mirzəzadə qeyd edib ki, Sovet dönəmində bütün dini etiqadlar və inanclar eyni zamanda dini mərasimlər qadağan edildiyindən kilsə taxıl anbarı kimi istifadə edilib. Azərbaycan müstəqilliyi əldə etdikdən sonra isə kilsəni yerli sakinlər mühafizə edərək qoruyurlar. Sonralar kilsə yerli əhəmiyyətli tarixi abidə kimi Mədəniyyət Nazirliyinin sərəncamına verilib. Tarixçi həmçinin qeyd edib ki, hazırda kilsənin təmirə ehtiyacı var. Çarizmin yəni yaratdığı, çarizmin qurduğu planlar işlər idi. Amma Sovet dövlətindən müəyyən qədər ateizmin meydana çıxması, ateizmlə bağlı məsələn müəyyən məscidlərdə, ondan sonra belə deyək ki, kilsələrdə artıq dinə qarşı olan hücumlar həm məscidlərdə, həm də kilsələrdə müəyyən qədər belə deyək ki, dua eləməyi, ondan sonra orada müəyyən qədər məscidlər namaz qılmağın qarşısını aldı. Və o cümlədən də Olqa kilsəsində, Olqa kilsəsi də uzun müddət Rusların üzünə bağlı qalır və yalnız Sovet dövləti dağılandan sonra artıq orada qalan Ruslar, çünki həmin ərəfələrdə Rusların əksəriyyəti çıxıb gedir, yəni Sovet dövləti dağılandan sonra, amma müəyyən qədər qalanlar artıq orada öz ibadətlərini yerinə yetirməyə başlayırlar. Müəyyən qədər vaxtı ilə təmir eləsələr də, amma təmirə yenə də ehtiyacı var, çünki müəyyən ərazilərdə artıq dağılmalar özünü göstərir, pəncərələrində və digər yerlərdə özünü göstərir. Məsələ ilə bağlı Mədəniyyət Nazirliyi yanında Mədəni İrsin Qorunması, İnkişaf və Bərpası üzrə Dövlət Xidmətindən Mediapostun Cənub Bürosuna bildirilib ki, xidmət tərəfindən ölkə ərazisində yerləşən tarix mədəniyyət abidələrində monitorinq aparılır, onların faktiki durumu, texniki vəziyyəti öyrənilir. Aparılan monitorinq tədbirlərindən sonra abidələrin qorunması işinin gücləndirilməsi, bərpa və konservasiya tədbirləri ilə bağlı müvafiq tədbirlər görüləcək.
Məlumat üçün bildirək ki, hazırda kilsənin birinci mərtəbəsində Göytəpə şəhər kitabxanası yerləşir. Tarixçinin sözlərinə görə, tikildiyi vaxtdan cəmi bir dəfə təmir olunan kilsənin binasının yenidən təmir bərpa işlərinə ehtiyacı yaranıb.